Uqandanın Hoima şəhərində asan xidmət konsepsiyası əsasında ilk mərkəz açılıb. Mərasimdə çıxış edən Uqandalı nazir Wilson Mureli Mukasa asan xidmət modeli əsasında fəaliyyət göstərəcək yeni xidmət mərkəzinin Afrikada yerləşən digər ölkələrə də nümunə olacağını qeyd edib. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev bundan sonra da asan xidmətin dövlət xidmətlərinin təkmilləşdirilməsində dəstəyini ifadə edib. Qeyd edək ki, Uqandanın ilk regional xidmət mərkəzi olan Dövlət Xidmətləri Mərkəzində 14 dövlət qurumunun 30-dan çox xidməti həyata keçiriləcək. Tədbir çərçivəsində Uqandalı nazirə asan xidmətin səmərəli əməkdaşlığına görə Azərbaycan Respublikasının medalı da təqdim edilib. Biz asan xidmət olaraq 20-dən çox ölkə ilə çalışırıq. Onlardan 4 ölkədə artıq tam Azərbaycanın asan xidmət modeli əsasında mərkəzlər fəaliyyətdədir. İlk əvvəl Əfqanistanda bu baş tutdu, daha sonra İndoneziyada, Özbəkistanda, bugün isə Uqandada asan modeli əsasında olan bir xidmət mərkəzinin açılışıdır. Digər ölkələrlə, Türkiyə ilə, Birləşmiş Ərəb Əmirliyi ilə, Mərakeş ilə, Montenegro ilə və digər ölkələrlə sıx əməkdaşlıq çərçivəsində işlər görülür. Today I am highly impressed. Bugün baş verənlər, daha doğrusu Uqandada ilk regional xidmət mərkəzinin açılışı məni çox heyrətləndirdi. Məmnunluq hissi ilə demək olar ki, bugün münasibətlərimizin kulminasiya nöqtəsidir. Bu, Uqandanın dövlət xidmətlərinin göstərilməsi tarixində əlamətdar bir hadisədir. Əlbəttə ki, bu vətəndaş yönümlü, şəffaf və səmərəli xidmət göstərilməsinin başlanğıcıdır. Asan xidmət modeli məncə indiyə qədər dünyada xidmət göstərilməsi sahəsində ən qabaqcıl modeldir və biz şadıq ki, asan xidmətlə uzun müddətli əlaqələrimiz var.